Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi yerli icra orqanları və hüquq mühafizə orqanlarının birgə fəaliyyəti nəticəsində koronavirus pandemiyasının yayıldığı bir dövrdə ət kəsim məntəqələrində reydlər keçirilir və qanunsuz fəaliyyət göstərən yerlərə bildirişlər təqdim olunaraq akt tərtib olunur. Kəsim yerində kəsilir. Kəsim yerində kəsilsəydi onu mayına. Qeyd olunan ət satış yerlərinə dəfələrlə bildirişlər verilir, xəbərdarlıqlar olunur ki, yəni istehlak üçün gətirdikləri ətləri mərkəzləşmiş kəsimxanada kəssinlər, həkim müayinəsindən keçirsinlər və ondan sonra istehlak üçün yararlı olduğu təqdirdə gətirsinlər. Yer yerləşən zəlzələ sonra girəcək. Rayondan da, şəhərdən də, baytarlıq həkiminin də. Başqası nə lazımdır? Bu tip yerlərdə heyvanlar kəsilərək çöl şəraitində bu dəmirlərdən asılır və bu da qeyri-qanuni bir şəkildədir. Buna görə də yerli icra orqanları tərəfindən həmin dəmirlər kəsilərək götürülür. Tövsiyə olunur ki, Bakı şəhərində fəaliyyət göstərən heyvan kəsim məntəqələrini xidmətindən istifadə olunsun. Buna birinci növbədə istehlakçıların özləri əgər tələb eləsələr, təbii ki, bu cür fəaliyyətlə məşğul olan sahibkarlar da istər istəməz bu imkanlardan istifadə edərlər. Əgər heyvan kəsim məntəqəsində onların xidmətlərindən istifadə olunsa, heyvanların kəsimi oradan həyata keçirilsə, təbii ki, bu tam zamanətli şəkildə biz əhalimizi ət məhsullarını təmin edə bilərik. Bəs bu məntəqələrdə ödənişlər nə qədərdir? Ödənişlər, yəni bu heyvan kəsdirən adamla məntəqənin öz xidmətinin arasında razılaşma ilə müəyyən olunur. O tam yəni qarşılıqlı razılaşma ilə həll olunur. Sizə bu barədə əvvəlcədən bildiriş gəlmişdi yoxsa yox? Xeyr, biz buranı təzə açmışıq. Daha doğrusu 2 gün də açmışam buranı. Yəni xəbərdarlıq da yəni olunmur deyəndə yəni mən 2 gündür təzə açdığıma görə bilmirdim. Yəni kəsimim də ki mənim kəskixanada olur. Qanunlu fəsaddır. Yəni burada kəsim olmur. COVID-19-un belə sürətlə yayıldığı və dünyanı cənginə aldığı bir vaxtda ölkəmizdə küçələrdə, yol kənarlarında antisanitar şəraitdə heyvan kəsimi və heç bir baytarlıq müayinəsindən keçməyən ətin satışı bu gün əhalimiz üçün olduqca böyük təhlükə yaradır və onların sağlamlığı üçün risklidir. Mütləq heyvanın kəsimini müasir tələblərə cavab verən mərkəzləşmiş kəsim məntəqələrində həyata keçirsinlər və əgər belə məntəqələr yaratmaq istəyirlərsə agentlik tərəfindən bu şəxslərə bütün metodiki köməklik göstərilməyə hazırdır agentlik ki, onlar mərkəzləşmiş müasir standartlara cavab verən kəsim məntəqələrinin fəaliyyətə başlamasına öz dəstəklərini göstərsinlər. Hazırda gördüyünüz kimi xəbərdarlıq olunan kəsim məntəqələrində dezinfeksiya işləri aparılır və hər yer təmizlənir.